Fərhad Qurbanov 1998-ci ildə Gəncə şəhərində anadan olub. 7 yaşından etibarən Gəncə şəhərindəki bir saylı uşaq evində böyüyüb. İkinci Qarabağ müharibəsinin könüllü iştirakçısı olub. Döyüşlərdə kəllə-beyin travması alıb. Deyir ki, insanlara qarşı aqressivləşib. Həm də ayaq və belində müharibədən qalma ağrıları səbəbilə ağır fiziki əmək tələb edən işlərdə çalışa bilmir. Danışır ki, kəllə-beyin travması olduğunu biləndə onu işə götürmürlər. Hal-hazırda bir yaxınının evində yaşayır. Onun sözlərinə görə ona müəyyən sənədləri hazır etməsi ilə ev veriləcək deyilsə də hələ də evlə təmin edilməyib. Təfərrüatlar video reportajda. Özüm 1998-ci ildə anadan olmuşam Gəncə şəhərində. 7 yaşımdan Gəncədə bir sahəli şəhər ömrümüzəm orada. 18 yaşımda hərbi xidmətə yollanmışam. Füzulidə, Qaraxan Məhəllidə olmuşam. Bir şübəli olmuşam əsgəri vaxtı. Özüm yaxşı xidmətdən yani seçilmişim xidmətimə görə. Çünkü sentyabrın 27-si elə müharibə vaxtı elə könüllü mən özüm Gəncə bankomatıyam. Mən çağırış gəlməmişdi. Özüm getdim Xırdalan bankomatına. Könüllü olaraq birinci yazıldım, götürmürdülər ki, Gəncə bankomatı sənsən, Gəncədən getməlisən. Amma dirəşdim, dalaqda biraz sporza delədim. Ondan sonra yani gelədilər, bir tərtə götürdülər. Xırdalan bankomatından getdim. Mingəçevirə getdim. Mingəçevirdən də elə sentyabrın 27-si günü idi. Oradan Füzuliyə, Qaraxan Vəli Zat tərəfdən. Oradan elə döyüşlərə girmişdi. Oradan bir dəfə travma olmuşam. Füzuli istiqamətində yani bir dəfə şey olmuşam. Hadrutda olmuşuq. Yani Hadrutda da bir dəfə yüngül travma olmuşam. Bir həftə zad orada olduq. Sonra Zəngilana, oradan da Cəbrayıla. O tərəflərdə yani döyüşlərdə olmuşuq. Bir-birimizi tanımırdıq. İndiyənə qədər də yəni hamımızın əlaqəsimiz var. Yəni bir saat tanış olduğun adamla elə bilirsən ki, ömür boyu yəni tanımısan bu qardaşları. Yəni elə idi. Bir şey ki, yəni Allah şahididir, yəni müharibə işlərində orada işləyək eləyəndən hamısı bilir bir çörəyi. Neçə nəfər bölsən, hətta bir dənə almanı elə bir tikdə eləyirsən, neçə nəfər, 10 nəfər, 15 nəfərə yiyirsən ki, çatsın. Yəni ayizdə bir qutu qab elə bir suyu. Yani elə qurtum almağa özün belə şey deyirsən ki, yani ofisinə də çatsın. Yani elə bir şeylərin hamı keçib. Normal şeydir, yani döyüş vaxtı idi. Amma qıraqdan mülkü adamların göndərdiyi şeylərlə, yani bilo göndərdilər, yemək göndərdilər, kimin nəyə gücü çatırdı, siqaret gəlirdi. Füzulidə olanda yani elə çox şeyimiz olmadı, amma Hadrutda Zəngilanlandı, bəli biraz çətinlik çəkdi. Yani Füzuli istiqamətində elə döyüşə girməmişdən qabaq neçə qardaşlarımız elə orada şəhid oldu. Sadəcə insan bilirsin nədir? Oturub bir yerdə çörək yediyin adam, yəni biz çin-çinə döyüşdüyün bir adam. Avtobus döyüşə gedəndə, yəni düzə hamı biraz qorxu kişiyə məxsusdur. Hamı qorxu məxsus olur. Gedirsən, bu qədər... Elə həmin o uşaqların səsləri var, füzuli istiqamətində olanda bizi qıratlarla vururdular. Orada elə heç döyüşə girməmişdik. Yani, yani hazırlaşırdık, yani böyle deyim, orada hala. Həmin vaxtlar hiç yardımdan çıkmıyor, yani həmin günkü günə kadar yardımladı. Yani təxsis olanda Zəngilandan təxsis olduq. Başa elə, oradan təxsis olarlar. Bakıya geldi, ben geldim hiç, elə iki ay özümü kapandım. Yani siz ne tür, yani heç kəs başa düşmürdü, mən adam içine çıxa bilmedim. Heç kimisə fikrimi, hamı başqa özür, yani elə bir vəhşiləşmiş bir adam kimi başa düşdü. Yani, hamını elə bildim ki, elə mənə nəsə eləmək başa düşdü. Yəni elə bir beynimdə elə bir şey qalmış ki, kimsə mənə nəsə eləməz. Yəni həm vəhşiləşmək kimi adam içinə çıxa bilmirdim. Danışığımı belə danışa bilmirdim. İndi özümə, biraz özümə gəlmişəm. Özüm tək adamam yəni. Stresslər evində görmüşəm. Tanışlar, zatlar, yəni mənə neçə dəfə, mən belə yəni bilmirdim, yönləndirdilər məni. Getdik bir dəfə Gəncəyə, orada xəstəxanalara getmişəm, yani orada məni gördülər həkimlər. Yani kəllə beyin travması, yani belə bir şey deyim, yani ağır travmalar, yani beyin travmaları. Gecə məsələn mən yata bilmirəm. Gecə mən bir görsüz. Mənim acı döyüş vaxtı uşaqlar da bilirdi. Mənim ayağım bir dəfə içinə düşmüşdü, heç özüm getmədim. Özümü sıxışdırıb gedə bilmədim. İnsanlarla demək olar ki, ünsiyyətə girə bilmirəm, bacarmıram. Yani agresiv deyim, insanlara qarşı çox agresivəm. Bir iş işləyə bilmirəm. Bir şey eləyə bilmirəm. İşsiz, güçsüzəm, işləyə bilmirəm. Mən qabiliyyətim yoxdur. Ağır bir işdə işləyə bilmirəm ki, yoxsa gedib hər yerdə işləyərəm. Bir şey qaldıran kimi ayağım ağrıyır, sırası, belim ağrıyır. Külək acıb deyir, külək olan kimi bizə qırıq ayaqlarım sızıldayır. Özüm mənim əsəbi sınav biraz
Yani her sözü əsəbləşirəm, belə deyim. Yani her reaksiya edirəm, çok pis reaksiya edirəm. Evdə ki, özüm evimdə öldü, özünüz görürsünüz. Yani adam var, yani onun evində. Belə deyim, kardeşim evimdir. Yani o da ki, hərbidədir, xidmətdədir özünün. Özünün gələndən sonra öz ailəsindən burada qalacaq. Bizim də ki, yani bunu hökumət təmin edir bu evi. Bizi, mənə əslində verilməli idi. Prost, müharibə vaxtı düşdü. Könüllü yazıldım, getdim, gəldim, verilmədi. Gəldim, o da ki, üstündən bir il yarım zat belə keçdi, müharibə vaxtı başladı. Yani düşə bilmədim heç bir şeyin üstünə, sənətlərim üstünə. İndi gəldim, düşdüm, yani sənətlərimi biraz yığdım, verdim sənətlərimi. Sosial Müdafiə Nazirliyinə, bəli, neçə dəfə getmişəm, yani 4-5 dəfə getmişəm, xeyrak getmişəm. Mənə bir dəfə də şəhid anasından getmişəm, yani yanımda bir adam olub. Sonra döyüş yoldaşımdan getmişəm bir dəfə. Ki, yani evimi mən istəyirəm. Hökumət mənə verdiyi, mənim haqqım olan bir şeysin. Yani sizdən artıqlaması mən heç istəmirəm ki. Mənim adıma nə verib, onu verəsiniz. Başqa heç bir şey istəmirəm. Mənim bir dəfə də yəni, nə sənətlər demişdilər, artıqlamasından yığmışam. Hamısını bəli yığıb, yəni, həm təhsil nazirliyinə də demişdilər, verəsiniz, orada göndərmişəm. Həmin o şeyə də göndərmişəm, sosial müdafiəyə də bəli göndərmişəm. Özümdə də bir qalıqdır, oradadır. Bir dəfə getdim, mənə yani dedilər gözlüyün, inşallah adınız düşüb, hətta bir dəfə mənə şey de gəlmişdi ki, yani adınız var. Sonra bir dəfə getdim, dedilər bu sənət satışmır. Yəni 9 il işarəmə, onu da düzəldib, kətif vermişəm. Yenə deyirlər, nə bilim, yani uzadırlar, başa düşsünüz necə, yani bahanə, bəli, yalnız bahanə edirlər. Məcə istəyirəm, mənim imkan daxilindən gedib yoxlana da bilmirəm, həkimə imkansızlığa görə. İmkansızlığa görə, yani gedib bir şey deyə bilmirəm ki, yaxınlaşasam, dərdini deyəsən. Bir dəfə belə getmişəm, yani tam üstünə düşə bilməmişəm. Sözüm deyəni, yani imkansızlıq barəsində yol pulu sözlədir. Mən hələ qospitalada yani getməliyəm, orada nasıl imkansızlıq barəsində yani gedə bilmirəm. Evsizəm, yani özüm də işsizəm. Bir dənə dolandığım, gözümü tikdiyim 80 manat. Başqa heç bir şey. Yani, haqqım nədir, onu istəyirəm. Dövlətin mənə verdiyi ev, mənim, bilirəm ki, yani, mənim adıma düşməsə, sizə mənə verdiyi evi istəyirəm. Mən hava kimi onun bunun evində qalacağım. Özümü işləmək qabiliyyətim yoxdur ki, gedim kələdə qalım, adı sıra işləyirim. Dost, tanış nə qədər o, bu əl atsın. Ancaq dost, tanış, ya döyüş yoldaşlarım var ki, gəlirlər sağ olsun, durumumu bilirlər, işləyə bilmirəm. Biraz onlar kömək edir. Gedirsən harasa da götürmürlər, yəni baxırlar durumuna, görürlər. Yəni görsünüz də yəqin ki, əsəbdən ağzım zadməli, yəni normal şey edə bilmirəm. Yəni bağlıların travmalara görə, yəni qoxulamı, çəkinirlərmi, nədəndirsə bilmirsən, yəni gedirsən neçə dəfə yerə müraciət eləmişəm, yəni bizi qırıq görürlər ki, orada travma yazılıb. Yəni ancaq gərək kubik daşıyasan, yəni fəhləti eləyəsən, ayıbı yoxdur, işləyərəm. Sadəcə ki, vəziyyətim onu, o vəziyyətim o deyil. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Sosial Xidmətlər Agentliyinə göndərdiyimiz sorğuya cavab olaraq sözü gedən agentliyin İctimaiyyət Əlaqələr Şöbəsinin müdiri Murad Həşimov kanalımıza bildirib. Stat, şəhid ailələrinin və ölkəmizin ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi, Çernobıl Atom Elektrik Stansiyasında qəzanın ləğvi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərin, gözdən əlilliyi olan şəxslərin, habelə dövlət uşaq müəssisələrinin valideynlərini itirmiş və valideyn himayəsinə məhrum olmuş məzunlarının sosial məişət şəraitinin yaxşılaşdırılması məqsədilə onlar mənzil və fərdi evlərlə təmin olunurlar. Fərhad Məhərrəmoğlu Qurbanovun mənzillə təmin olunmaq üçün etdiyi müraciətə də mövcud qanunvericiliyə uyğun şəkildə baxılacaq. Statın sonu.